Ay Yusuf tarix mi tamamdı, vəda mı çatdı? Susuf şirməzdi, şirdi Göyçə. Qardaş, biz onu tərpənməz qala bilirdik, bəs niyə yerindən yeridi Göyçə? Qarlı gəlikləri açdı dərgin, balası yanından qaçdı dərgin. Bir el bir vətəndən düşdü dərgin, ay badəmi bizi dərdə qəmə bildi Göyçə. Böyükdə baş verib elə an gələr, bu fani dünyada bir zaman gələr. Darıxma ay badəmi, o devran gələr, bir də görərsiniz diridir Göyçə. Bir də görərsiniz diridir Göyçə. Göyçəllərdən Göyçəyə qayıtmaq istəyir, çox elə sükutla qulaq asırlar. Uçey qartal yoxdur sağa qadağa, get bizim ellərdən bir xəbər gətir. Dövr eylə Göyçəni başdan ayağa, özün gözlərinlə gör, xəbər gətir. Dindir el əskəri mərhəmət ilə, bu çərxi dövrəndən məzəmmət eylə. Müqəddəs yerləri ziyarət eylə, durur mu Daşkənddə pir, xəbər gətir. Ay Yusuf, görəsən hal necədir? Yağlar əlində qalan Göyçəmin, ayrılıq həsrəti qəlbini sıxır, gözləri bulud tək dolan Göyçəmin. Qədimdən qədimdir, uludan ulu, kafirin fitnəsi bağladı yolu. Qızılı, gümüşü, axcası, pulu oldu yad əllərdə talan Göyçəmin. Kərəmi yandırdı keşiş dilsimi, Nəcəfin sazının qovruldu simi. Ay təbiətəmi aşır alışmı, əl əskər kimi, ol insanı çalan Göyçəmin. Göyçə Göyçəman göl olar mı? Türkün oylarını sar dağlar mı? Bu qisası qiyamətə qalar mı? Həsrətdən sağ solan Göyçəmin. Vəliyəm, qəlbimi fitnələr yardı, ayata Göyçəsiz den dünya başına dardı. Qonaqlı qaralı dövranı vardı, dağlıq verana qalan Göyçənin, gözləri yollarda qalan Göyçənin. Göyçəkdir camalı, Göyçəkdir adı, ana dadı qədər şirin dadı. O mənim gözümdə bütün dünyadır, dünyanın gözündə girədir Göyçə. Ata baba məskənmisən, ana yurdum elim Göyçə. Ünvanın soruşanda tez-tez deyir dilim Göyçə. Qazaq, Tovuz, Şəmkir, Gəncə, Qarabağdan dost gəlincə, obalarda incə-incə açılıbdır gülüm Göyçə.